Bütün Yer kürəsi ardıcıl 4 gün davam edəcək maqnit qasırğası ilə əhatə olunacaq. Lent az xəbəri mediayə istinadla xəbər verir ki, 4 günlük maqnit qasırğası oktyobrun 11-də başlayıb. 4 bal gücündə qasırğa yüngül hesab olunur. Oktyobrun 14-dək davam edəcək. Növbəti maqnit qasırğası oktyobrun 23, 26 və 28-də gözlənilir. Çox vaxt belə günlərdə insanlar sağlamlıqlarının pisləşməsindən, baş ağrılarından, konsentrasiyanın yoxluğundan şikayətlənirlər. Xroniki xəstəlikləri və immuniteti zəif olan insanlar risk altındadır. Qasırğanın mənfi təsirlərini minimuma endirmək üçün sağlam həyat tərzi qaydalarına riayət edin. Belə günlərdə stressdən, ağır yüklərdən uzaq durmalısınız. Daha az yağlı, qızardılmış, duzlu və ədviyatlı yeməklər yemək vacibdir. Bunun əvəzinə daha çox tərəvəz və meyvə yeyin, həkimlər məsləhət görürlər. Qəhvə, siqaret və spirtdən imtina edin. Daha çox maye içmək, adi su və ya bitki çayları məsləhətdir. Otağı mütəmadi olaraq havalandırın və ən azı qısa müddətə təmiz havada gəzməyə çalışın. Mümkünsə günün eyni vaxtında yatın və kifayət qədər yuxu aldığınızdan əmin olun.